Ülvira Qarayevanın gözlənilməz açıqlaması Yarmada'da şok təsir yarattı. Ki sabahdan etibarən Yarmada bağlanır. Evet, sağ ol. Heç kim nə baş verdiyini anlamadı. Niyə? Niyə? Layihə bağlı. Niyə? Mən pulsuz işləyirəm, qalıram, Yarmadan istəmirəm. Əgər bizim pulumuza yaradırsa problem, mən pulsuz işləməyə razıyam. Onlar istəməsələr də, idarəçinin göstərişinə əməl edib, Yarmadanı tərk eləməli oldular. Doğrudan mı bu sondu? Bütün bunlar 23.15-də, ARB-də.